Salam, sabahınız xeyir olsun dəyərli izləyicilərimiz. Teleseheri izləyirsiniz. 3 saatlik proqramla yenə də qarşınızdayıq. Və ciddi-ciddi əməlli başda hazırlaşmışıq proqrama. Və xüsusilə sizin üçün önəmli olan mövzuları sujet formasında təqdim etməyə çalışacağıq. Bu arada Teleseherin rəsmi Instagram səhifəsində sizin diqqətinizə çatdırım. Teleseher rəsmi bizim Instagram səhifəmizdir. Fikirlərinizi, tənqidlərinizi, hətta təkliflərinizi bizim Instagram səhifəmizə də yaza bilərsiniz. Sabah-sabah elə səhər açılar-açılmaz. İlk gördüyümüz adamlardan biri de sol tarafında dayanır. Nermin. Sabahın xeyirli olsun. Sabahın xeyirli olsun. Şahı tamaşaçılar, sizin de sabahınız xeyirli olsun. Size hoş bir gün arzuluyoruz. Bugün ne planlamışsınızsa hamısının reallaşmasını arzuluyoruz. Ve nesansı da o gücünüz olsun ki onları reallaşdırasınız. Ve 3 saat ərzində de Şahı da dediği kimi sizin karşınızda olacak gündemde olan mövzular barədə sizi agah edəcək.